Ah, özağımızda buradasınız. İndi çıxarın üzüğünüzü verin, sultanla bakın. Hə, qızlar, hər öz üzüğünü versin mənə. Alay nəsib ənəni. Buy, bismillah, rəhman, rəhman. Buy, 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 buy. Qadasın alınmaz. Это что за делегация? Откуда такие? Вы знаете, это азербайджанский театр в Москве. Вот сегодня у нас праздник. По этому поводу, вот, вы знаете, сейчас в дорогу пробки, да, вот поэтому опаздываем. Хотели, решили пешком идти. Какой праздник? Подожди. Ну, вы знаете, Новый год сегодня у нас. 21 марта, Новый год. Подожди, ну, Новый год же... Два месяца тому назад уже был. Нет, вы знаете, это мусульманский, вот азербайджанский Новый год, праздник Новруз. Вот у нас Чечаль, еще Чоса тоже есть. Да, Чоса тоже у нас есть. Я Чечаль. Тохтаныш, мы вести. Хотите, мы сейчас для вас здесь устроим праздник. Хотите? С удовольствием, а то мне скучно. Ну, посмотрите. Да. А чё за чё са, гэль сэна, и гэль иби салам, ай, машаллах. Ай, машаллах. Бир гёрнон чадыры. Аллах, Аллах. Дэдэл алым мэн мэн. Сакалы ит куйруху. Чосан бир ойун эйлэр. Коюну кэчит эйлэр. Йыгар яғын бир юсын. Кэшэлик тойун эйлэр. Olmadı. Moskvada toy olmur. Gedərik Azərbaycanda sənin toyunu eləyərik. Bir görək, gidir görək. Gör nə bir pəstadı. Gör nə oyun çıxardırlar, qadasını aldın. Hə, sən nə harısın? Anəsi bəni, bəs bu adamlar kimdir? Bu bilirsən kimdir? O... Nəsibə, Nəsibə deyiləriz, sarısın arıq kök qızı, ha, uzun qızlar boyu belə. Onların teatrında işləyən oğlanlardır, indi gəlib görmək fəsbə açanlar. Maşallah, maşallah. Axşamınız xeyr olsun, bayramınız mübarək olsun. Salam mələkim. Əsərxan sən sən, ay səni, hə, salam deyir sizə, hamınıza, hamınıza, bəli, baş üstə, Əsərxan, bu qızlar da hamısı, hərəsi bir salam göndərir sizə, hə. Çox sağ olun, çox sağ olun, mən də bütün burada olan bütün yoldaşlar adından, sizin və eyni zamanda bir daha deyirəm, bütün Azərbaycan xalqını Novruz bayramı münasibətilə təbrik edir. Sizlərə uzun ömür, can sağlıq arzulayıram. Позвольте мне от русского народа поздравить вас с этим замечательным праздником. Чарочка моя, серебряная, на золото блюдо поставленная. Кому чару пить, кому здраву быть, всему азербайджанскому народу чару щербета пить, ура! С Новым годом, с праздником весны вас, дорогие друзья! Счастья вам, успехов всего самого-самого хорошего! Bax, beləsini Allah dağla özü getirirsini, bəli, yox. Allah dağlanı ant verəm öz birliyinə, hərəmizə bir beləsini qoçaq oğlan getirsin. Səxavətli, güclü, hünərli, dillidir rəvət. İndi gəlin öz əramızı səhsiz çıxartmın. Qəşəncə, bax, baxdıq, onları da gördük, ürəyim işlət oldu. İndi də oturaq öz falımıza baxaq, su falında görək ki, bu nə deyir, sözü nədir? Ömrünüz uzun olsun, mənalı keçsin, mənim ömrüm qədəri. Sağ ol, ay Nəsibə nənə. Ay uşaqları, fikirləşin, ürəyinizə qara qura getirməyin. Yox, ay nənə.